Qusarlı balası, gəl. Gəl, Nüsrət, Nüsrət, gəl. Nüsrət də bizim istedadlı gitar ifaçısıdır. Amma keçən dəfə bir Dağlar adında bir kişi var idi, Dağlar. Onu Dağlara göndərdim mən. Özü qarlı boranlı gündü. Hə, deyir ki, bəs dedim ki, get Dağlara, bir Dağlarda biraz qəşək bir Hündüşqadan, qazətin adı. Başa düşməmişdilər onlar. Biz bütün regionlardan olan bütün ifaçılarımızın hamısına dəstəyik və Azərbaycan onlarla bütöv Azərbaycandır. Kamera qarşısına keçmək olmaz bu. Və burada Dağlar kişinin də qəlbi qalmasın. Diasporanın sədri İmran müəllimində arxan olsunlar ki, bizim gözəl balamız gözəl ifa eləyir və onlardan xaiş eləyirəm ki, səs göndərin, bizlə telefonla danışıb söz deməyin. Bu kişiyə səs göndərin, saxlayaq qalsın, ucalara ucalsın. Dağlar kişi, salamlayıram, İmran müəllim, salamlayıram sizi. Siz bilin ki, bütün Qusar, Xaçmaz, Quba, hamısı birinci Qarabağ müharibəsində də sizin xidmətləriniz olub. İkinci Qarabağ müharibəsində də çoxlu şəhidlərimiz olub həmin regionlardan və sizin yanınızdayıq, öpürük sizi. Mən həmişə deyirəm, yenə deyirəm ki, biz Azərbaycanlıyıq, Azərbaycan. Necə ki, bizim cənab prezidentimiz Allah can sağlığı versin, dedi ki, biz bir yumruq kimi birləşdik və qalib gəldik. Qarabağ Azərbaycandır. Quzu kəsim Ləzgiyədə. Talışada, nə bilim, Udinədə, hansı ki bizim Azərbaycanda yaşayan sayılı hansı ki xalqlar var, yaşayırlar bizdə, olan hər birini salamlayıram, hər birinə can sağlığı, o bəzi milçək bir şey deyirik, könül bulandırır. İnsanlar var ki, yalandan mən bu uşağı nə qədər dəstək olmuşam, hər bu feyləndə hər kəs bilir ki, mən zövq almışam ki, bu bizim Qusardan gələndir. Mən bir qazaqlı gələndə deyirəm ki, bu sənin dərdin alayım. Yəni, o İranın öz ləhcəsi var. Məsəl üçün, Sadiq mənim ən əziz tələbəmdir, Sadiq Masallı. Sadiqə mən deyirəm ki, dədə balası. Niyə? O zonanı gözəl bilək. Şəkili dünən tələbəm var idi. Nə dedim? Sən gözə o yiyim. Onun o şirini var. Şamaxlı gələndə deyirəm ki, qadüyü alım. Azərbaycanımızın rayonlarının gözəl ləhcəsi var. Məsəl üçün, Ləzgiz Qusar zonasında deyirlər ki, bıçaq çıxdı. Nə deyir? Nə deyirlər? Xancar çıxdı, qan çıxdı. Yəni, hansı ki, el arasında bir şey... Bəli, nəzir. Bakir olur, deyil, nəzir. Yəni, bizim Azərbaycanımızın gözəl ləhcələri var, şirin ləhcələri var. Hamısına can qurban, hamısı bizim üçün əzizdir. Və mənə demirlər ki, Namiq Qədəbə aşığıdır, yox. Zamanşir müəllimə demirlər ki, nə bilim, Naxçıvanlıdır və yaxud da Qarabağlıdır, yox. Biz xalqımızın sənətçiyik, biz xalqımıza xidmət edirik. Görsən deyirlər, el aşığı. Da demirlər ki, mən Qədəbəyin Əmraslanı kəndinəm, Əmraslanın aşığı. Biz artıq türkük. Türk dünyasının, Azərbaycanımızın, hər bir yerimizin başüstünü təbliğ edirik. Çünki biz xalq aşığı deyiblər, elin aşığı deyiblər. Dağlar ki, təşəkkür eləyir. Başqa cür neyinə bilər ki, ancaq o təşəkkür edə bilər. Deyirəm ki, keçən səfər mən xəbərlər proqramında gördüm ki, İravanda bir erməni qadın Azərbaycan vətəndaşlığını qəbul eləyir. Və müraciət eləyir ki, mən Azərbaycan vətəndaşıyam, baxın mənim şəxsiyyət vəsiqəmə. Yavaş-yavaş başa düşürlər səhvlərini. Ermənilər də başa düşür. Ona görə demək istəyirəm ki, bizim Ali Başkomandanımız dedi ki, onlar da bizim vətəndaşlarımızdır, ancaq şəxsiyyət vəsiqələrində Azərbaycan yazılmalıdır. Bu bir mənalı şəkildə belədir. Qaldı ki, Nüsrət, sən, bax, Həcə Namiqin xeyr duasını almışsan, bizim xeyr duamızı almışsan, sən irəli gedəcəksən və o zonada da səni sevəcəklər. Artıq sevirlər, çox sevirlər, dəstəklər. Allaha and olsun, gözəl ifa edir. Gözəl ifa edir. Allah saxlasın. Dağlar ki, SMS-i göndər görək, nə qədər göndərsən. Dağlar ki, başlayır ki, elə bil ki, bu da mənə zəhvur verir. Özü aşıq sevən adamdır, yaxşı bir insandır. Yayda tuzlu göllərdə görmüşək, deyir ki, bəs deyir, mən bir sənin aşıq, Allah rəhmət etsin, aşıq dəmirlə, nə bilim, filan aşıqlarla, nə olur da, dağlar kişində qanamayı, insanlar var ki, bugünkü gündə biz gündəmdəyik, bizdən gözləri götürmürlər, bilmirlər ki, nəsə bir qara kampaniyam aparsınlar və yaxud da neynəsin, nə bələm, insan olmaq lazımdır. Mən kezinə və dedim ki, bunların hər biri mənim üçün əzizdir, doğmadır, bunun ləzgisinə də quzu kəsim, bunun talışına da quzu kəsim, bütün Azərbaycanımız, biz bir yumruq kimi bizim əzizimizdir. İmran müəllim, siz salamlayırıq cəmiyyətin sədri. Hacı Namiqin adından, öz adımızdan,
Rəhlə xanımın adından. Rəhlə xanım. Hamının adından siz salamlayırıq. Dəstək olun balamıza. Bu gənc, bu bizim verişimizə qardaş bacı gəldilər. Biz buna hansı ki burada şərait yaradı. Gördük həqiqi mənada gözəl istedadı var və Elman Namazoğlunun yolundan çalır. O formada ifa edir. Biz də buna qoşduq yarışmaya ki, tanısın. Maşallah olsun. YouTube-da da izləmə sayı çoxdur. Hansı ki gözəldir. Uğurlar sənə nə ifa edəsən? Hind manısı. Mithun Çakraborti'den. Jimmy, buyur. Mükemmel, çok mükemmel. Maşallah olsun. Mən fikrim var ki, gələcəkdə Afiqi yola salam qocalan vaxtında. İndi hələ yox, hələ ki. Qocalan vaxtı indi sənə deyəcəm ki, təxminən bir neçə yaşın var indi? 16. 16 bir. 15 il Allah xeyir versin, yoxsa 10 il. Hələ onu. İnşallah Allah ömür versin hər birimizə. Bir ansambl yığarsan gələrsən. Hər kəs salamlayıram. Mənə dəstək olanlara təşəkkürümü bildirirəm. Müsiflərə də təşəkkür edirəm. Mənə dəstək olurlar. Mənim müəllimim, gitar müəllimim. Elçin müəllimə də təşəkkür edirəm. Elçin müəllim. Elçin müəllim kimdir? Mənə gitar. Elçin sən öyrəsən. Daha da. Sağ ol Elçin. Haradan çıxdın ha Elçin sən? Biz demirdin axı. Buradaydın həmişə. Bildin mi? Bak halal olsun. Alkışlar Elçin. Elçin. Halal olsun. Sağ ol Elçin müəllim. Mükəmməl. Uğurların bol olsun.
Çox gözəl, mükəmməl. Tərtəmiz ifa elədin, gözəl ifa elədin. Allah səni saxlasın, Nüsrət.